Füzuli Məmmədov 1963-cü ilin fevral ayının 9-unda Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunda anadan olub. 1983-cü ildə Naxçıvandan Rusiyaya köçən Füzuli Məmmədov 1989-cu ildən Interserver şirkətinin prezidenti vəzifəsində çalışır. Baya yardır, damarında qanında vətən sevdası vardır, vətən sevdası vardır. Sevincinə sevinən, kədərinə yanandır, cismi gürbətdə yaşar, ruhu yurdu anandır. Sevincinə sevinən, kədərinə Rusiyada yaratdığı biznesini 2014-cü ildən İtaliyaya və Avropanın bir çox şəhərlərinə köçürmüş, o cümlədən Rusiya Federasiyasında və bir sıra başqa xarici ölkələrdə yaratdığı Frenk Fondu bu gündə fəaliyyət göstərməkdədir. Füzuli Məmmədov 1988-ci il 24 noyabrda Rusiyada azərbaycanlıların ilk ictimai təşkilatı olan Azərbaycan Birliyi adlı təşkilatın əsasını qoymuşdur. Bu təşkilat Azərbaycanın Rusiyadakı diasporasının əsasını təşkil etdi və azərbaycanlıların dünyadakı ən böyük diaspora təşkilatı yarandı. Füzuli Məmmədov 1994-cü ildən 1997-ci ilə qədər Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı ticarət nümayəndəliyinin rəhbəri vəzifəsində çalışmışdır. 1996-cı ildə Füzuli Məmmədov Beynəlxalq Xeyriyyə Fondu təsis etmiş və 1997-ci ildə Mərkəzçi və Xalq Vətənpərvərlər İttifaqı Birliyi kimi Azərbaycan 21-ci əsr partiyasını yaratmışdır. 1997-ci ildə Bakı və Moskva şəhərlərində nəşr edilən Azərbaycan 21-ci əsr qəzeti və Avrasiya xəbərləri adlı Ümumrusiya qəzeti də Füzuli Məmmədov tərəfindən təsis edilmişdir. 2005-ci ildən Beynəlxalq Xeyriyyə Fondu Ümumdünya Azərbaycan Mədəniyyət Fondu kimi fəaliyyət göstərməyə başlamış və həmin il Beynəlxalq İctimai Birliklər İttifaqı, Dünya Azərbaycanlar İttifaqı, Ümumdünya Azərbaycan Mədəniyyət Fondu yaranmış və Avropa Azərbaycanları Konqresinin birinci vitse-prezidenti seçilmişdir. 2019-cu il aprelinin 27-sində Füzuli Məmmədov Rusiya-Azərbaycanlıların diaspora təşkilatının 1-ci Moskva forumunda təsis edilmiş Rusiya-Azərbaycanlıları İttifaqının yekdilliklə prezidenti seçilmişdir. Biz xarici mətbuatda Ermənistanın işğalçılıq siyasəti ilə bağlı məqalələr yazır. İtaliyanın bir çox tanınmış saytlarında 2017-ci ilin iyul ayının 4-ündə Azərbaycanın Füzuli rayonunun Alxanlı kəndində Ermənistan ordusunun açdığı atəş nəticəsində həlak olan 1967-ci il təvəllüdlü sakini Səbinə Quliyeva və 2 yaşlı Zəhra Quliyevanın şəhid olmalarını gündəmə gətirmişdir. 2017-ci ilin may ayında Heydər Əliyevin doğum gününün 94-cü il dönümü münasibəti ilə vətənin bütövlüyü uğrunda döyüşlərdə sağlamlığını itirən xüsusi təyinatlı qüvvələrin hərbiçilərindən bir çoxlarına və eyni zamanda bir neçə şəhid ailəsini öz vəsaiti hesabı ilə evlə təmin etmişdir.